İqtisadiyyatın liberallaşdırılması, sahibkarlığın genişləndirilməsi, rəqabət mühitinin formalaşdırılması, həmçinin iqtisadiyyata investisiyaların cəlbi yolu ilə səmərəliliyin artırılması. Bütün bunlar dövlət əmlakının özəlləşdirilməsinin əsas məqsədidir. Son illərin statistikası deməyə əsas verir ki, 2021-ci ildə bu sahədə ən yaxşı nəticəyə nail olunub. Belə ki, ötən il özəlləşdirmədən dövlət büdcəsinə daxil olmalar 112,7 milyon manat təşkil edib. 2020-ci ildə pandemiya səbəbindən bundan xeyli az 61,5 milyon manat dövlət büdcəsinə vəsait köçürülüb. Yeni liberal kapitalizmə keçmək üçün əhəmiyyətlidir. Liberal kapitalizmdə müxtəlif adamlar, tərəflər həmin əmlaklara sahib olurlar. Və bir də dövlət kapitalizmi deyə bir şey var, harada ki, orada dövlətin mülkiyyətçiliyi böyükdür və dövlət kapitalizmdən də bu liberal kapitalizmə keçmək üçün çox önəmlidir. 2021-ci ildə daşınan əmlaklar və nəqliyyat vasitələri də daxil olmaqla 918, bundan əlavə Bakı və regionlarda 339 kiçik müəssisə və obyekt özəlləşdirilib. Bir sözlə, özəlləşdirmədən daxil olmaların dinamikası 2021-ci ildə 2019-cu illə müqayisədə 20%-dən çox artıb. Artan yalnız statistika deyil, keyfiyyət də dəyişib. Əgər əvvəllər biz daha çox torpaq sahələrinin özəlləşdirilməsi ilə dövlət əmlakından daxil olmaları təmin edildiksə, keçən il daha çox daşınan əmlaklar, kiçik müəssisə və obyektlər özəlləşdirilmişdir. Keçən il üçün müəyyən olmuş dövlət büdcəsinin proqnoz tapşırıqlarının hardasa 101,6%-nin icrası deməkdir. Səhmdar cəmiyyətlər və dövlətə məxsus hüquqi şəxslərdə istifadə olunmayan, yararsız, dövriyyədən kənar qalan dövlət əmlaklarının özəlləşdirilməsi də artıq prioritetdir. İlk dəfə bu kateqoriyadan olan əmlaklar 2021-ci ildə özəlləşdirilib. Nəticədə 30 milyon manata yaxın vəsait əldə edilib. Dövlət özəlləşdirmə prosesinə daha çox investorların cəlb edilməsində maraqlıdır və buna investisiya müsabiqələri yolu ilə nail olmaq istəyir. İnvestorlar müəssisənin fəaliyyətinin canlandırılması, iqtisadi töhfələrin verilməsi, istehsal və xidmət göstəricilərinin artırılması, yeni iş yerlərinin açılması və eyni zamanda bu müəssisələrə müasir idarəçilik təcrübəsinin gətirilməsi, yeni texnologiyaların tətbiqi ilə bağlı məsələlərlə məşğul olurlar. Özəlləşdirmə sayəsində əvvəlki illərdə investisiya müsabiqəsi vasitəsilə özəlləşdirilmiş müəssisələr də daxil olmaqla 2021-ci ildə 21,3 milyon manata yaxın investisiya qoyulub. Dövlət müəssisələrinin satışı və sağlamlaşdırılmasını əhatə edən iqtisadi siyasət olan özəlləşdirmə prosesində səmərəliliyi artırmaq üçün daha hansı addımlara ehtiyac var? Özəlləşdirilən strukturlara baxanda daha çox kiçik müəssisələr, daşınar əmlaklar və yaxud da səhmdar cəmiyyətlərin balansında olan hansısa əmlakları görürük. Yəni böyük özəlləşdirmə prosesi hələ Azərbaycanda müəyyən qədər fasilə yaranıb və iri şirkətlərin özəlləşdirilməməsi bu prosesi biraz ləngidir. Dövlət əmlakının özəlləşdirilməsi və idarə etməyə verilməsinə dair yeni qanun layihəsi də hazırlanır. Layihə yeni özəlləşdirmə strategiyasının həyata keçirilməsinə xidmət edəcək. Sədaqət Süleyman, Fərhad Quliyev, AzTV Xəbər.